Yol əhvalatı. Qonağımızla daha çox İtaliya, Almanya, İsveçə istiqamətində söhbətimiz olacaq. Ləman İsmailova artıq studiyamızdadır. Anonsunu da vermişdim ki, bu adı çəkilən xanım bizə hansı ölkələrdən söhbət açacaq. Xoş gəlmişsiniz Ləman xanım. Xoş gördük sizi. Sabahınız xeyir olsun. Bir italyanca sabahınız xeyir. Buongiorno. Buongiorno a tutti. Buongiorno tutti. Mən bu ifadəni çox eşitmişəm, amma deyəsən bəzən vurğunu düzgün vurmur. Ola bilər. Buongiorno, sabahınız xeyir deməkdir. İtalyanlarda salamlaşma, birinci onu qeyd edeyim ki, niyə italyanlardan başladım? Çünki italyan dili müəlliməsi olduğum üçün, istəyirəm ki, italyan və İtaliyada səyahətim olduğum üçün istəyirəm ki, italyan dilində buongiorno deyirəm. Və salamlaşmanı qeyd eləmək istəyirəm mütləq şəkildə. Deməli, müxtəlif cür salamlaşırlar italyanlar. Həm rəsmi şəkildə salamlaşma var orada, həm qeyri-rəsmi şəkildə salamlaşma var. Bəli, məsələn, dostlar arasında özündən kiçiklərlə salamlaşanda italyanlar ciao deyərək müraciət edirlər. Ciao da salam deməkdir. Ciao həm salam, həm də sağ ol kimi istifadə olunur. Digər bir qeyri-rəsmi şəkildə salamlaşma salve. Salve də eyni zamanda salam deməkdir, amma çox az rast gəlmək olar ki, salveni istifadə eləsinlər. Bunu kimlər istifadə edir adətən? Yox, italyanların özləri istifadə edir, ancaq demək olar ki, ciao-dan daha çox istifadə edirlər. Yəni ki, dostlar arasında, ailə arasında ciao deyərək salamlaşırlar. Ancaq böyüklər üçün, məsələn, rəsmi şəkildə olan salamlaşmalarda buongiorno deyərək salamlaşırlar və buongiorno-nu günün müxtəlif saatlarında istifadə edə bilməzlər. Yəni ki, günün, belə deyək də, gün orta saatlarına qədər buongiorno deyirlər, artıq gün ortadan sonra buon pomeriggio deyək, yəni gün ortanız xeyir deyərək. Pomeriggio. Buon pomeriggio. Buon pomeriggio. Bəli. Qəşək dilləri var. Bəli. Daha sonra axşam tərəfi isə salamlaşanda axşamınız xeyir deyirlər və bu da bonasera-dır. Bonasera. Bonasera. Bəli, gecə isə yatmaq üçün gedəndə artıq gecəniz xeyir deyirik isə bonanotte deyərək sağollaşırıq. Bonanotte. Bəli. Nə yaxşı, bonanotte. Deməli, siz Bakıda Milli Konservatoriyada işləyirsiniz. Bəli. İtalyan dilim müəllimi. Və indi dinləyicilərdə sual yarana bilər ki, Milli Konservatoriya hara, İtalyan dil müəllimi hara? Elə dinləyicilərdən əlavə, mən ümumiyyətcə məndən soruşanda ki, harada işləyirsən, deyirəm Milli Konservatoriyada. Dərhal soruşurlar ki, musiqi müəlliməsi kimi, deyirəm xeyr, mən İtalyan dili müəlliməsi kimi çalışıram. Orada Milli Vokal fakültəsi vardır ki, həmin tələbələrimizlə sırf İtalyan dilində olan operalara görə, onların düzgün tələffüsünə görə və İtalyan dilindən anlayışları olmasına görə belə 2014-cü ildən bəri Milli Konservatoriyada İtalyan dil müəlliməsi kimi fəaliyyət göstərirəm. Siz bizim aktyorlara mı, aktrisalara mı, tələbələrə mi? Bəli, ancaq tələbələrə İtalyan dilini tədris edirsiniz, yoxsa məşq prosesində gerisiz dayanırsınız yox, ki, bax, yox, bu sözü düzləmədim. İtalyan dilini tədris edirəm. İtalyan dilini, belə deyək də, rəsmi şəkildə tədris edirəm onlara. Təkcə həm tələffüslərini deyil, eyni zamanda da çalışırıq ki, onların gündəlik danışıqlarında da İtalyan dili olsun ki, bəlkə gələcəkdə haçansa onlar İtaliyaya da təhsil ala bilərlər, bunlar üçün kömək olmuş olsun, biliklər. Bəli. Bir məsələni də soruşum, sonra keçək sizin səyahətlərinizə. Milli Konservatoriyada opera təhsili alan tələbələrə İtalyan dili məcburdur mu? Məcbur demək olar ki, məcburdur. Bəli, artıq əvvəllər o qədər də çox önəm vermirdilər bəlkə tələbələr, amma son zamanlarda bizim rektorumuz Siyavuş Kərimi qeyd elədi ki, yəni İtalyan dili çox vacibdir. Aydın da, mən bizi YouTube-da izləyən tamaşaçıların diqqətinə çatdırım ki, bax, bu kitab Ləman İsmailovanın Ləman İsmailovanın müəllifi olduğu kitabdır. İtalyan dilinə addım-addım. İtalyan dili addım-addım. İtalyan dili addım-addım. Yəni, bunu istənilən adam əldə edib oxuya bilər də. Bəli, bunun haqqında da mənə çoxlu, eyni zamanda həmin kitabın adına əlaqədar məndə Instagram səhifəsi var və mənə orada yazan dostlarımız vardı ki, bəs kitabla başlaya bilərəmmi İtalyan dilini öyrənməyə? Təbii ki, əgər Azərbaycan dilli öyrəncisinizsə və çünki bizim Azərbaycanda belə bir problemimiz var idi ki, İtalyan dilində İtalyan dilinin qrammatikası bizim dilimizdə çox təəssüf ki, yox idi. Necə ki, ingilis dilinin, rus dilinin qrammatika kitabları vardı, amma bizdə yox idi deyə bu bəzi tələbələr üçün böyük bir problem yaradırdı. Onlar internetdən axtarıb, araşdırıb öyrənə bilmirdilər. Çünki digər dillərlə müqayisə edə bilmirdilər. Və bu qərara gəldik ki, bizim kafedramızın Milli Konservatoriyada İctimai Elmlər Kafedrasının
belə deyək, kafedra müdürümüzün dəstəyi ilə, səyi ilə deyək, onun təklifi ilə bu kitabı ərsəyə gətirdim. Firidun müəllim Qurbansoyun təklifi ilə və çox gözəl ki də eləmişik bu işi. Çünki bugünə qədər yaxşı geri dönüşlər almışam, belə deyək. İtalyan dili çətinliyinə görə neçənci sırada dayana bilər? Bunu məsələn o qədər də düzgün alınmaz mən desəm ki neçənci sırada dayana bilər. Müxtəlif cür dillər var dünyada, nə qədər dil var. Yo, mən indi daha məsələn, popüler dilləri nəzərdə tuturam. İngilis dilindən çətindir təbii ki. Fransız dilindən Fransız dilindən də fransız dili daha çətindir deyilənə görə mən fransız dilini bilmədiyim üçün onu dəqiq deyə bilməyəcəm. Və bilirsiniz necədir? İtalyan dili təzə-təzə öyrənəndə tələbələrə asan gəlir. Niyə görə? Çünki onun oxunuşu ilə yazılışı çox da fərqlənmir. Bəzi hərflərdə fərqliliklər vardır. Ancaq getdikcə qrammatikasının çətin olduğunu görəndə artıq tələbələrdə biraz qorxu hissi yaranır. Ancaq heç də qorxmasınlar, buna qalsa əslində bizim də dilimiz heç də asan dil deyil. Dil öyrənilmir, dil mənimsənilir deyirlər. Yəni həqiqətən də bu belədir. Dili istifadə elədikcə mənimsəyirsən, mütləq onu yəni öyrənməkdən çəkinmək lazım deyil. Ləman xanım, bəli. Başlayaq sizin səyahətlərinizə. O mənada ki, məsələn, bu ilki səyahətləriniz hardan başladı, harda yekunlaşdı? Özə mən bildiyim qədər siz daha çox avtomobillə səyahət eləməyə üstünlük vermişsiniz bu mövsüm. Bəli, bəli. Deməli, AutoFM-in elə adına da uyğun olaraq mən istəyirəm ki, bugünkü səyahətlə bağlı olan mövzumuzu transporta, xüsusilə də avtomobillə elədiyimiz üçün avtomobillə olan təcrübəmizə və ondan əlavə ən çox da İtaliyada olduğum üçün İtaliyada olan ictimai nəqliyyat vasitələri haqqında məlumat verim ki, bizim ora səyahət eləyən, yəni bizi dinləyən hal-hazırda gələcəkdə səyahət planlayan dinləyicilərimiz üçün də bəlkə maraqlı olmuş olar. Deməli, biz Macaristandan başladıq, Macaristandan sonra Almaniyaya getdik. Almaniyada bir gün qalandan sonra və Almaniyada onu mütləq qeyd eləməliyəm ki, bizə avtomobili ailəvi bir yaxın dostumuz var. Mən yoldaşımla səyahətə getmişdim. Deməli, o bizə israrla öz avtomobilini təklif elədi. Yoxsa biz əslində fikirləşirdik ki, bəlkə rent-a-car, yəni maşın icarəyə götürək. Ancaq onu mütləq qeyd eləyim ki, maşın icarəyə götürmək çox bahalıdır. Yəni, demək olar ki, 1000-2000 avro arasında depozit olaraq və gündəlik ən ucuz maşına 40-50 avro arasında dəyişir. Günlük yəni kirayə haqqı budur. Valla siz deyirsiniz bahadır, amma bizdə də təxminən eyni qiymətdir. Bəli, eynidir, amma baxmayın, orada həm də benzin bahadır, yanacaq bəli, baha olduğuna görə biraz sərf eləyə bilməz. Deməli, biz Almaniyadan olan bəzi təəssüratlarımı təbii ki, sonra bölüşərəm. Almaniyadan getdik, deməli, Liechtensteinlən, İsveçrədən keçdik, Sankt Gallen şəhərindən, hansı ki, Konstans gölünün ətrafında yerləşən həmin şəhər şəhərdən keçərək getdik İtaliyaya, mənim çox sevimli şəhərim. Təbii ki, bu dilin ixtisası, bu ixtisasın mütəxəssisi olduğu üçün ora mütləq getməliyəm. Demək, İtaliyada olan təcrübələrim, yolla olan təcrübələrimi onu deyim ki, ilk öncə. Yəni, avtomobillə səyahət eləməyin ən yaxşı cəhəti odur ki, təsəvvürləyin ki, siz təyyarə ilə və yaxud da ki, qatarla səyahət edəndə təbiətin gözəlliklərini o qədər yaxşı görmürsünüz. Amma avtomobili ilə sanki həmin o Alp dağlarının gözəlliyini, yəni canlı şəkildə görürsünüz. Alp dağlarının ətəyində, o, necə deyim, onun ecazkarlığını, onun əzəmətli duruşunu, belə deyək. Həqiqətən də onu canlı görmək mənə o qədər xoş təsir bağışlayırdı ki, İsveçrədən keçəndə sanki bilirsiniz, o qədər yaşıllıq idi ki ora və təbiət vurğunu olan insanlar üçün daha xoş ola bilər təbii bu. Oradan keçəndə biz hətta mən şəkillər paylaşırdım statusda. Mənim bir-iki yaxınım var idi. Deyirdi ki, sanki bu dəftərlərdə olan bizim o vaxtda dəftərlərdə çap olunmuş şəkillərə bənzir. Mən həqiqətən o vaxt elə bilirdim ki, biraz daha şişirdilmiş şəkildə bəlkə şəkillər çıxır. Amma həqiqətən də təbiət nədirsə odur. Deməli, ətrafda yaşayış kəndləri filan, qəsəbələri var da çox duman ki. Siz oralardan keçərək mi hərəkət elədiniz? Bəli. Çünki bir var avtobanla gedəsən. Yox, bilirəm. Avtobanla da təbii ki, navigator bizi aparırdı deyək. Ancaq biz elə bilin ki, sanki qəsəbələrdən də keçirdik. Hansı ki, yaşayış evləri var. Saxlayıb elədiniz mi orada maşını?
Bəli, biz bax, sadəcə saxladıq ki, ətrafa baxaq şəkil çəkək. Yəni, yerli əhali ilə söhbət eləmək. Yox, yox, İsveçrədə yerli əhali ilə söhbət eləmədim. Və biz keçdik oradan, sadəcə dayandıq, baxdıq. Ancaq doğrudan da onların evləri də çox fərqlidir. Məsələn, mənə çox maraqlıdır kənd həyatı. Başqa ölkələrə gedəndə onların kənd həyatı daha maraqlıdır ki, necə evləri var görəsən. Çünki biz də bilirik ki, kəndlərimizdə evlər taxtalardandır falan. Və doğrudan da onlarda da çox gözəldir. Bir mərtəbəli evləri demək olar. Fərqi nədən ibarətdir? Fərqi görüntüsündə ibarətdir. Daha gözəldir. Məsələn, bizdə evlərin ətrafında hasarlar olur, çəpərlər olur deyək. Ancaq onlarda yoxdur. Sadəcə evdir. Yəni ehtiyac duymurlar ki, çəpərə. Dağın başında, yəni çox hündürlükdə də baxırsan ki, evlər vardır. Yəqin ki, onlar ora yaylaq üçün gedirlər, mənlə başa düşürəm. Çünki çox sərin olur. Hətta biz deyək ki, Almaniyadan çıxanda artıq yağış yağırdı, hava çox sərin idi, üşüyürdük maşının içində. Amma artıq İtaliya doğru yaxınlaşdıqda İtaliya çox isti idi. İtaliyada artıq hansı aya təsadüf eləmişdi? Biz iyul ayında getmişdik. Bəli, İtaliya artıq çox isti idi və İtaliyada demək olar ki 42, hətta 43 dərəcə istinin altında biz səyahət elədik. Sizdən bir şey soruşum. Dediniz avtomobili kirayə götürdük. Yox, dostumuz verdi. Ailəvi dostumuz verdi. Ümumiyyətlə sistemi bilirsiniz. Məsələn, Almaniyada avtomobili icarəyə götürüb İtaliyada gəlib təhvil vermək olur, yoxsa gətirib gərək yerində təhvil verəsən? Yox, gətirib yerində təhvil verməlisən. Mən belə bildiyim qədərilə, çünki biz getməmişdən qabaq bir neçə dəfə maraqlandıq ki, tutalım biz başqa cür planlaşdırmışdıq səyahətimizi. Tutalım Milandan götürüb gedəcəkdik üzü Almaniyaya, amma Milanda yox da Almaniyada qoyub gələ bilərdikmi? Yəni bizə dedilər ki, deyəsən elə bir şey mümkün deyil, hə. Ona görə də məcbursan, bilmirəm, bəlkə də var, amma mən səhv bilirəm. Bəlkə də, amma bəlkə də bəzi şirkətlərdə var, bəzilərində yox. Də, hə. Deməli, avtomobillə bağlı istəyərəm ki, avtomobillə bağlı, aha, deməli, getdik Milana. Biz orada yanacaq doldurma məntəqələrinə yaxınlaşdıq. Yanacaq doldurma məntəqələri haqqında bir az məlumat vermək istəyirəm. Orada, deməli, bizdən təbii ki, bahadır qiymətləri. Ən ucuz 2 avro qiyməti, bəl-bəl 2 avro idi və ən bahalısı təbii ki, 2 avro 50 sentə yaxın idi. Təbii ki, regiondan regiona da dəyişir. Elə region var ki, turistik olmadığına görə orada daha ucuz da tapmaq olur. Məsələn, biz Kiavari-dən Rekko-ya gedəndə Genova ərazisində yerləşən əyalətlərdir. Deməli, burdan gedəndə biz Rekko-da gördük ki, çox ucuzdur. 1 euro 15-20 sentə yaxın benzin idi. Bəli. Yəni, oralarda artıq heç turist yoxdur deyə belə ucuz idi benzinin qiyməti. Yanacaq doldurma məntəqələri də ki, iki cürdür. Yəni, həm self-servis kimi özün benzinini doldurursan belə deyək. Həm də orada işçilər vardır ki, addetto deyirlər işçiyə də. Yəni, işçilər vardır ki, onlara yaxınlaşaraq xahiş edə bilərsən ki, mənim üçün benzin doldur. Ancaq onun qiyməti də fərqli olur. Özün dolduran daha həmin ucuz olur. Həmin o xidmətə görə. Bəli, o benzini vuranlar isə onda daha baha olur. Sonra mən deməli həm də onu qeyd edeyim ki, biz bir neçə şəhərində olduq İtaliyanın və belə deyək də, hətta regionunda olduq. Onu qeyd edeyim ki, İtaliya 20 regiondan ibarətdir və hər regionunda özünə məxsus dili, özünə məxsus dil deməzdim, dialekti, mədəniyyəti, mətbəxi müxtəlif cür olur da, yəni. Və biz də bu il həm Lombardiyada, həm Liguriyada, həm Toskana ərazilərinə getdik, Emilia-Romaniya getdik. Yəni, o ərazi olaraq deyirəm, region olaraq deyirəm. Və bu ərazi, regiondan regiona getdikdə, deməli, avtomobillə gedəndə mütləq regiondan regiona pul ödəməlisən. Məsələn, orada şlaqbaumlar deyək olur, regionu tərk eləyəndə. Və sən ora yaxınlaşırsan avtomobillə, avtomobildən düşməkdə icazə yoxdur. Orada bir, necə deyək, düymə olur. Onu sıxandan sonra sənə çək verilir. O çəki saxlayırsan, növbəti regiona daxil olanda hər regionda özünə məxsus qiymət olur. Həmin çeki daxil edirsən və növbəti sənə orada qeyd olunur ki, nə qədər ödəməlisən. Məsələn, biz Florensiyaya gedəndə 19 euro pul ödədik. Mən sizdən bir şey soruşum. Bu nədir? Yoldan istifadə eləməyə görə alınan məbləğdir, yoxsa regionun puludur? Mən elə gəlir ki, baxın, mən onu orada özüm üçün müşahidə elədim və dəqiqləşdirmək istəyirəm ki, görəsən, bu kilometraja görə mi hesablanılır bu pul, yoxsa regionun öz qiymətidirmi?
Mənə elə gəldi ki, bu regionun öz qiymətidir. Çünki yəni bir neçə nəfərdə bu haqda araşdırmışdım. Bir demişdilər ki, yəni Florensiyanın qiymeti 19 avrodur. Ona görə adam, mənə gəldi. Adamın biri üçün. Yox, yox, yox. Elə fərqi yoxdur. Avtomobil keçirsə 19. Bəli, avtomobil üçün 19 avro pul ödədi. 19 avro hətta desən 20 sent idi belə idi. Dəqiq bilmirəm. Deyək ki 20 avro. Yəni belə, avtomobillə səyahət eləmək yaxşıdır ona görə ki, yaxından görürsən, digər yolları, təcrübələrin artır və şəhərlərlə, təbiətlə daha yaxşı yaxından tanış olmuş olursan. Bəli, ancaq deyərdim ki, daha bahalıdır, hətta İtaliya üçün daha bahalıdır. Çünki regiondan regiona hər dəfə pul ödəmək və orada parking məsələsi var. Biz düzdür, otellərimizi elə bron eləmişdik ki, elə götürmüşdük ki, onların daxil idi parkingləri də. Hı-hı. Parketcari deyirlər italyanlar parkingə. Parketcari. Məli, parketcari. Amma parking, məsələn, tutalım ki, biz Florensiyada qala-qala digər regiona, Emilia-Romanyanın Bologna şəhərinə getmişdik. Biz burada olanda gedib qayıtmaq nəzərdə tutmuşduq da. Buna görə də avtomobillə getdik. Və parking eləmək üçün bizim orada istədik ki, qapalı parkinglərə qoyaq. Çünki açıq parkinglərdə problemlər olur biraz. Nə problem olur məsəl üçün? Məsələn, oğurluq filan? Oğurluq da ola bilər. Çünki baxmayın, orada çoxlu gəlmələr var. Oğurluq da ola bilər. Bundan əlavə, deməli, orada xətlər olur. Ağ xətlərdə ancaq saxlaya bilərsən. Ağ xətlər pulsuz yerlərdir. Sarı xətlərdə ümumiyyətcə saxlamaq olmaz. Çünki orada ya binanın yaşayışı, ya binada yaşayan sakinlər üçün nəzərdə tutulubdur və yaxud da ki, əlillər üçün nəzərdə tutulubdur. Yəni, əgər orada saxlayırsansa, sənin ara maşınını yəni, ya gəlib apara bilərlər, ya da ki, cərimə eləyə bilərlər. Hətta bizim başımıza Bolonyada bir iş gəldi. Biz göy xətti idi, ancaq sən demə orada saxlaya bilməzdik. Biz orada saxladıq avtomobilimizi. Burada mən həm də əlaqələndirəcəm italyanların ürəyi açıq, necə mehriban olmasını əlaqələndirəcəm bu məsələ ilə bağlı. Çünki çox adam deyir, ürəyi açıqdılar, çox mehriban insanlardır, ancaq əsaslandıra bilmirlər heç nə ilə deyək. Deməli, bizə səhv parking elədiyimizə görə bizə cərimə düşürdü. Və mən orada iki italyan var idi, onlar söhbət eləyirdilər. Yaxınlaşdım ki, bəs biz bu parkingi eləmişik, ancaq bilmirik də hardan Allah bu parking üçün olan çek var ki, ona qeyd eləyək. Ona bilmirdik hardan alaq. İtalyanlar bizə dedilər ki, siz səhv yerdə parking eləmişsiniz, buna görə sizə cərimə düşür. Ancaq biz də dedik ki, biz xariciyik, biz təbii ki, mən orada İtalyan dilində danışdığım üçün bəzən başa düşmürdülər. Elə bilirdilər ki, məsələn, başqa regiondan gəlmişəm və yaxud da ki, ancaq və mənə qeyd elədilər ki, siz səhv eləmişsiniz, ona görə sizə cərimə düşəcək. Gəlin ancaq biz sizə kömək eləyək, maşına əyləşin, gedək başqa bir küçə var idi. Orada çünki həmin küçə kameralara çəkilirdi deyə video çəkiliş gedirdi. Yəni, artıq bilinir, sizə cərimə oluna bilərsiniz. Gəlin, bir yerdə bizlə bərabər getdilər parkingin başqa bir yerə. Orada müraciət elədilər, bir otel kimi bir yer idi. Həmin o otelin işçisinə müraciət elədilər ki, küçəyə düşən həmin o kameraya düşən hissəni silin. Yəni, çox, yəni, təsəvvür edin ki, bunu italyanlar bizim üçün elədilər. Bu qayda pozuntusu deyil. Yəni, ola bilər qayda pozuntusudur, amma bizim üçün maraqlıdır. Bizim üçün bir yaxşılıq eləmiş onlar oldu. Onlar da götürdü, sildi. Bəli, onlar da sildi. Yol əhvalatı. Proqramımız əməli başlı yol əhvalatıdır. Çünki qonağımız Ləman İsmayılova avtomobil icarəyə götürüb həyat yoldaşı ilə və bu cür Avropa ölkələrini səyahət eləyib. Biz bəzi məqamlara toxunduq Ləman xanım, amma ictimai nəqliyyat məsələsi deyəsən İtaliyada sizin daha çox diqqətinizi cəlb eləyən mövzulardan biridir. Biraz xahiş edərdim yaxın eləşək mikrofona və ictimai nəqliyyat mövzusunda da aşaq. Deməli, ictimai nəqliyyat vasitələri bizimkilərdən çox fərqli olduğuna görə biraz problemlər yarada bilər bizdən gedən səyahətçilərimiz üçün deyək. Çünki məsələn, orada bilet alırsan avtobuslar üçün, avtobus,
tramvaylar üçün, metrolar və yaxud da ki qatarlar üçün mütləq şəkildə bilet alırsan. Avropanın bir çox ölkələrində. Bəli, təbii ki. Bütün Avropada belədir. Bütün Avropada belədir. Amma digər Avropa ölkələrindən fərqli olaraq İtaliyada metro qaydaları biraz fərqlidir. Metro yox, qatarlar fərqlidir. Qatara da italyan dilində treno deyirlər bu arada. Deməli, qatarların 3 növü vardır. Deməli, bir var regionali, yəni regionlar, bəli, regional, hansı ki regionda olan şəhərləri bir-birinə bağlayır və bu sürətli qatar deyil və digər qatarlardan fərqi odur ki, hər stansiyada dayanır. Bax, elə də komfortlu deyil. Yəni, içərisində kondisioner yoxdur, bileti vay-vay yoxdur. Bileti isə daha ucuz olur, dəqiq deyə bilmərəm onu, çünki şəhərdən şəhərə dəyişir. Bir var Intercity, bu isə həm şəhərləri birləşdirir, böyük şəhərləri. Yəni, böyük şəhərdən böyük şəhərə aparmaq üçün, həm də regiondan regiona getmək üçün istifadə olunur. Bu isə daha sürətlidir və daha konfortludur və biraz bahadır. Ən sürətlisi, ən müasiri isə əvvəllər Eurostar idi. 2012-ci ildən artıq Frecce oldu. Frecce-nin özündə bir neçə növü var. Bianca, Argenta və Rossa adlı 3 növü vardır. Bu qatar qatarları isə daha sürətli. Demək olar, əgər səhv etmirəmsə, saatda 300 kilometr yol qət eləyir. Yəni, bu təsəvvür edin ki, sürəti çox yüksək olduğuna görə həm tez çatırsan, həm də heç bir regionda, heç bir şəhərdə dayanmır, birbaşa gedir. Yəni, həm də çox komfortludur. Ekspres sayılır da bula. Bəli, bəli, ekspres sayılır. Yəni, özü həmin bu Frecce isə birinci və ikinci sinif, yəni prima klassi, sekonda klassi olaraq, yəni birinci və ikinci siniflərə də bölünür. Onların fərqi nədir həm də digər qatarlardan? Burada yemək üçün yeməkxana da olur, kondisioneri olur, daha komfortludur, deyəsən, hətta yatmaq üçün yerlər də olur. Yəni ki, belə kupesi deyək də. Və qatara əgər gedirsənsə, yəni qatarla əgər sən səyahət eləmək istəyirsənsə, mütləq Trenitalia'dan, Trenitalia.it-dən bilet ala bilərsən getdiyin yer üçün və sonra əgər istəyirsənsə gedib ofisdən də ala bilərsən, orada centrali deyirlər, yəni mərkəzi yerlər vardır ki, oradan da ala bilərsən və yaxud da ki, biletleriya, yəni biletleriya automatika, yəni avtomat bilet satan maşınlar vardır, oradan da əldə eləyə bilərsən. Bileti alandan sonra ən vacib məqam odur ki, mütləq onu konvalidar eləməlisən. Konvalidar yəni təsdiq eləmək. Timbrare, bu da sənin öhdəliyindədir. Bu sənin öhdəliyindədir, bəli. Əgər bileti təsdiq eləməsən, səni səyahət zamanı cərimə eləyə bilərlər. Cərimə də ucuz deyil, adama 50 avro pul düşür. Siz qatarla səyahət elədiniz? Bəli, qatarla səyahət eləmişəm. Mən Milandan Como gölünə getmək üçün qatara minmişəm. Sonra yəni, cürbəcür yerlərə getmək üçün istifadə eləmişəm əslində qatardan və belə deyək də, bu səyahət zamanı mən yadımdan çıxartmışdım bileti konvalidar eləməyi, yəni təsdiq elətdirməyi. İtalyanlar sağ olsunlar mənə dəstək oldular bu baxımdan. Sən demə, həmin günü həmin o avtomat maşınlar işləmirdi. Bunu da harada konvalidar eləyirsən, onu deyim, yəni harada təsdiq elətdirirsən. Gedirsən, deməli, platforma, binario deyirlər italyanlar platformaya. Binario yaxınlaşırsan və orada balaca makinettalar var, yəni balaca maşınlar var, avtomat maşınlar var ki, bileti ora daxil eləyirsən və mütləq o orada təsdiqlənir. Yox, əgər sən bunu təsdiq eləmirsənsə, yolda səni cərimə eləyəcəklər. Bəli, yəni bu mənim başıma gəlmişdi, yəni yadından çıxartmışdım, amma bunu tələbə vaxtında yadından çıxartmışdım. Az qala mən eləyirdilər, cərimə eləyirdilər, ancaq ki, çox sağ olsun ki, həmin italyan başa düşdü, anladı və keçdi. Maşallah, yaxşı italyanlara rast gəlmişsiniz, hamısı çox yaxşı başa düşdü. Bəli, bəli, mən onu demək istəyirəm ki, bu təbii ki, individualdır, bəlkə ola bilsin ki, kimsə yaxşı deyil, bəlkə yaxşıdır, hər yerində pisi də var, yaxşısı da var. Ancaq mənim qarşıma çıxan italyanlar demək olar ki, 90% çox yaxşı insanlar olublar. Deməli, Ləman xanım bir maqnit gətirib, amma belə çox fərqli bir maqnitdir, soyducunun üzərinə falan vurmaq üçün. Bəli, bu nəyin simvoludur, nəyin işarəsidir? Bu Venesiya. YouTube-da yeri gəlmişkən, tamaşaçılar, bizi dinləyicilər YouTube-da da bizə baxa bilərlər, proqram bitəndən sonra Auto FM-in rəsmi kanalına abunə olmaqla. Bəli, bu Venesiyaya aid olan, Venesiya karnavalına aid olan bir
magnetdir belə deyək. Venesiyada karnavallar keçər. Bəli, aksesuardır magnetdir. Ürəyimdən keçdi gətirdim bugün bunu sizin üçün. Yəni orada dediyiniz karnaval mütəmadi olaraq keçirilir mi? Yox, ancaq demək olar ki fevral-mart aylarında keçirilir. Yəni belə. O zaman insanlar fərqli karnaval üçün hazırlanmış geyimlər geyinirlər. Yəni belə maraqlı bir günləri. Siz proqrama başlamamışdan qabaq belə gördüm ki can atırsız İtalyanın mətbəxi ilə bağlı danışmağa. Bəli, İtalyanların mətbəxi. Siz İtalyan dilini bilirsiniz deyə. İndi bir var gedib ora özə mən eşitdiyim qədər İtaliyaya gedib ingilis dilində danışmaq biraz qəribədir. Çünki onlar sevmirlər ingilis dilində danışan insanları. Necə? Yəni demək olar ki, Avropada Avropalılar onların dilində danışanı daha çox ürəyi açıq qəbul edirlər insanları. Nəinki başqa dildə, ingilis dilində. Ona görə deyirəm ki, siz o mətbəxə daha çox girə bilmisiniz. Bəli, İtalyanların mətbəxi çox zəngindir. İtalyanlar belə deyək də, hətta o qədər yəni onlar fast fooddan uzaqdılar ki, ancaq çalışırlar ki, evdən pişmiş, yəni belə ev yeməkləri yesinlər. Hı-hı. Hətta belə deyərdik, uşaqlarına belə, məsələn, uşaq menyuları xüsusi o bizdə olur, uşaqlar üçün qızardılmış kartoşkalar, burgerlər. Hı-hı. Onu demək olar ki, olmur. Bilmirəm, bəlkə də kimsə rast gəlibdə, amma uşaq menyuları belə onlarda başqa cür olur, özlərinin mətbəxinə aid olur. Yəni İtalyanlar mətbəx cəhətdən zəngindir. Onlar həm də kofeyə çox üstünlük verirlər. İtalyanlar belə deyə, onların səhər yeməyi bizdəki kimi səhər yeməyi, günorta və axşam yeməklərində yeməklər yeyirlər. Səhər kolazione deyirlər. Kolazione. Səhər yeməyinə. Bəli, kolazione. Ən çox da İtalyanlar səhər yeməyini xoşlayırlar barlarda eləməyi. İndi bar deyəndə Amerikadakı kimi bar deyəndə ancaq fikir bəli, o spirtli içkilər olan ancaq gedib əylənmək üçün olan yer deyil. İtaliyada bar xüsusi olaraq həm spirtli, həm spirtsiz içkilər üçün olan ayrılan yerdir və orada istənilən insan gedib yeməyini yeyib, balaca bir paninosunu yeyib, yəni sos da deyirlər. Yəni dayanacağını edə bilərlər orada, vaxtını keçirdə bilərlər. Ən çox da nahar vaxtı da istifadə edirlər barlardan. Və barda gedirlər səhər yeməyini yeyirlər. Səhər yeməyini nə istifadə edirlər? Biz zəngin səhər yeməyi yeyirik, yumurtamız, pomidor yumurtamız və s. Ancaq İtalyanlar bir balaca cornetto, bizim bildiyimiz cornetto nədir? Brioche cornetto. Bizim bildiyimiz yemiş kurasan. Aha, yadıma düşdü. Bəli, bəli. Kurasandır. Kurasanın yanında da cappuccino. Yəni onlar çox vaxt xoşlayırlar onu batıraraq yesinlər, ondan həzz alırlar. Yəni İtalyanlar səhər yeməklərini belə yüngül yeyirlər deyək. Və cappuccino-nu qeyd eləyim mütləq. Bunu çox adam bizdə gedirlər. Məsələn, İtaliyaya səyahət edən səyahətçilərimizdən vardı ki, cappuccino axşam da içirlər orada. Amma bir İtalyan kamerieresi, kamerieri yəni ofisiantı, görsək ki, biz ona sifariş edəndə cappuccino-nu üzü dəyişir. O deməkdir ki, sən cappuccino-nu səhv vaxtı sifariş eləmişsən. Çünki cappuccino saat 11-dən sonra içilmir gün orta. Səhər saat 11-dən sonra. Bir də neçədən sonra başlayır? Ancaq səhərlər içmək olar cappuccino. Çünki çox ağır olduğuna görə o içki içində. O əsl cappuccino da. Biz alırıq hər də marketlərdən falan. O heç də. O heç. Yəni o 24 saat içmək olar. Bəli. Yəni 11-dən sonra içmirlər cappuccino-nu ən çox yəni gündəlik olaraq çox içdikləri isə digər bu espressodur deyək. Aha. Espresso o həzmə də yaxşı xidmət eləyir. Yəni yeməkdən sonra həzm eləmək üçün espressodan istifadə edirlər. Mən sizin heç sözünüzü kəsmək istəmirəm. Bəli. Siz burada da cappuccino içmisiniz, orada da içmisiniz. Bəli, bəli. Fərq yerlə göy qədərdir, yoxsa necə? Yerlə göy qədər deməzdim, amma kifayət qədər fərq var. Yəni oranın cappuccinosu daha dadlıdır. Daha yağlıdır həm də mənə elə gəlir. Yəni belə daha ona görə onlar məncə elə siz düz deyirsiniz ki, 11-dən sonra içmirlər, ağır olduğuna görə. Yox, yəni siz deyirsiniz ki, bizim cappuccinolarımız o qədər fərqlidir ki, yəni aldığımız cappuccinolar qismən zəifdir. Mən düşünürəm. Baxmayaraq ki, İtalyan bayrağı üstündə falan elə satırlar biz onu. Bayaq dediniz ki, fast fooda meylli deyillər. Axı pizza da fast food hesab edilə bilər. Pizza fast food, yəni o qədər də güclü fast food sayılmır. Pizza əslində ilk dəfə pizza Neapolda yaranıbdı. Pizza Margherita yəqin eşitmisiniz. Əlbəttə eşitdim. Bəli, pizza hətta Margherita. Yemişəm də. Bəli, çox dadlı pizzadır. Yəni ilk dəfə Neapolda yaranıb. O da bilirsiniz, pizzanı əvvəllər kasıblar yemişlər. Kasıb təbəqə üçün yaranıb. Aha. Yəni onlar əllərinə olubsa elə xəmiri yayıblar, üstünə atıblar və pişiriblər. Beləncə pizza yaranıb. Ancaq indi hal-hazırda hamı onu bəyənərək pizzanın çox növü
növü var. Pizza margarita, pizza latuna, nə bilim, sonra cürbəcür. Yoxsulluğun, yoxsulluğun xeyri. Bəşəriyyətə verdiyi xeyir. Bəli, bəli, deməyin. Deməli, pizzanın sonra hər mətbəxində, hər deməli, zonanın da özünə uyğun mətbəxi vardır. Təbii ki, bunların hamısını sadalanmaq biraz çətin olar. Onlar səhər yeməyindən sonra günorta yeməyi, günortada və günorta pranzo, axşam isə çena deyirlər. Axşam yeməyinə çena deyirlər. Və italyanların bizlə oxşar cəhəti də bir, o birisi oxşar cəhəti də odur ki, onlar ailəvi şəkildə, yəni istəyirlər ki, masa arxasında axşam hamı ailəvi şəkildə otursunlar, yemək yesin. Yəni, ailəyə dəyər verirlər, belə deyək. Yəni, başqa Avropa ölkələrində və yaxud da ki, kinolarda, filmlərdə görür ki, hər kəs istədiyi kimi vaxtında nə zaman istəyir yer. Ancaq onlarda da istəyirlər ki, ailə bir yerdə otursun. Bütün regionlarda belədir, yoxsa? Onu dəqiq deyə bilmərəm, amma ümumiyyətlə, italyan olaraq belədir. Regionlara dəqiq bölmək biraz yaxşı olmaz. Belə deyək, əslində, Neapollar... İtalyanlar çox ürək açıqdılar, amma Neapolların daha istiqanlı, canlı. Siz daha çox bəyənirsiniz Neapolu elə bil. Bəli, Neapolda bəyənirəm. Neapollar həm də çox istiqanlıdırlar. Hətta İtalyan aktrisası Sophie Loren o deyib ki, Io non sono italiana, mən italyan deyiləm. Io sono napoletana, mən Neapolluyam. Questa è un'altra cosa. Bu başqa bir şeydir, deyir. Yəni, bunu italyanlar bir mənalı qarşılamırlar təbii olaraq. Bölgələrə ayrılır. Bölgələrə ayrılır. Hətta, ancaq, yəni, onu demək istəyirəm ki, Neapolun niyə görə fərqlidir? Orada daha temperamentlidirlər, daha ürək yatımlıdırlar. Hətta orada, necə deyim, paltarlar sərilir. Yəni, balkonlardan deyək. Bizdə çox vaxtı görmək olmaz, amma yəni, digər bölgələrdə çox görmürsən, ancaq orada var. Yəni, sanki bizim şəhərimizə, Bakımıza çox oxşur ona görə. Neapolu bənzədilər. İndi qoymurlar ki, indi gərək yəni, indi dizi qoymurlar, əvvəllər qoyurdular. Yəni, onlar çox istiqanlıdırlar. Ümumiyyətcə, italyanlar istiqanlı millətdir. İstiqanlı, həqiqətən təbii ki, soyuq qanlısı da var. Ancaq Neapollar daha cana yatınlıdırlar. Ləman xanım, o qədər belə ürəklə danışırsınız ki, İtaliyadan adam sözünüzü kəsib heç digər ölkəyə keçmək istəmədi. Mən sizə minnətdaram. Vaxtımız çox tez bitdi. Tez bitdi deyəndə bir 40 dəqiqə danışırıq əslində. Danışırsınız əslində. Mənim üçün çox tez keçdi vaxt, həqiqətən. 40 dəqiqə yaxın danışdı. Hələ nə qədər təəssüratlarım qalıbdı əslində. İnşallah. Biz bunu bir neçə seriyaya bölə bilərik. Bir neçə bölüm təklif eləyə bilərik dinləyicilərə. Minnətdarıq. Ləman İsmailova bu dəfə bizə avtomobillə Avropa ölkələrini səyahət eləməkdən danışdı. Bunun üstün tərəflərini dedi. Eyni zamanda İtalyan dilini mükəmməl bildiyinə görə İtaliyada gəzib dolanmaq, bəzi detallarla tanış olmaq çox rahat olub. Ona görə də bizim üçün maraqlı idi. Dediyinə görə bir çox təəssüratlar qaldı. Saxlayaq növbəti səfərə. Bir daha təşəkkürümüzü bildiririk Ləman xanıma və proqramımızın bugün olan buraxılışını yekunlaşdırmaq niyyətindəyik. Xəbərimiz olsun ki, proqramın baş sponsoru ABB-dir və ABB-nin 18-25 yaşlı gənclərə özəl yepyeni tam gənc çox funksiyalı kartı təklif olunur. Tam gənclərin imtiyazları var. Seçilmiş kateqoriyalarda 5% cashback, ölkənin bütün ATM-lərində kartın debet hissəsindən aylıq 5000 manata qədər şəxsi vəsaiti pulsuz nağdlaşdırmaq, bütün kartlara 2000 manata qədər köçürmələrdə 0% komissiya, ABB Mobile istifadəçilərinin şəxsi vəsait qalığına illik 6% gəlir. Pulsuz SMS xəbərdarlığı da öz yerində. Kartın 5 illik qiyməti 10 manatdır, amma 18 yaşını qeyd eləyən gənclərə tam gənc pulsuzdur. Hyundai Azərbaycan proqramımızın sponsorudur. Xəbərimiz olsun ki, Hyundai Azərbaycan orijinal ehtiyat hissələrinin keyfiyyətli alternativi olan PL2-ni təklif eləyir və PL2 ehtiyat hissələrinə də 1 il və ya 20 min kilometr zəmanət var. Hörmətli Hyundai sahibləri, biz PL2-dən istifadə eləməklə həm də büdcəmizə 50% qədər qənaət eləmiş oluruq. Hyundai Azərbaycanın nömrəsi 989. İndi isə Baku Electronics-dən danışım, proqramın sponsorudur. İndi Baku Electronics Electronics-in hər hansı bir mağazasına getsəz və ya bakuelektronics.az saytına daxil olsa sifariş eləyə bilərsiniz Samsung soyuducusunu 1479 manata deyil, 1179 manata, Yoshiro kondisionerini 899 deyil, 759 manata. Kampaniya təkcə bu deyil təbii ki. Müxtəlif endirimlər, kampaniyalar var yay boyunca, ona görə də Baku Electronics-ə zəng eləyin. 143 onların nömrəsidir. Və salam, bugün bitirək. Sabah yenidən görüşəcəyik. Səhər saat 8-də Avto FM-də. Yol əhvalatı.